Azərbaycan 30 ilə yaxın davam edən Ermənistan-Azərbaycan münaqişəsinə hərbi siyasi vasitələrlə nail oldu. Dağlıq Qarabağ münaqişəsi artıq tarixə qovuşdu. Müvafiq mandata sahib olan ATƏT-in Minsk qrupu 28-ci ərzində münaqişənin həllində isə heç bir rol oynamadı. Bunu reala politoloq Zaur Məmmədov dedi. Bildirdi ki, Azərbaycan 30 ilə yaxın müddətdə ATƏT-in Minsk qrupu həmsədrlərindən ədalətli mövqe, işğalçıya təsir və təzyiq, işğala son qoyulması üçün əməli fəaliyyət gözlədi. Amma bunların heç biri olmadı. Azərbaycan öz gücü hesabına hərbi siyasi yolla bu problemi həll etdi. Azərbaycan Minsk qrupunun həmsədrlərinin mandatının əsasını təşkil edən BMT Təhlükəsizlik Şurasının qətnamələrini yerinə yetirdi. Bundan sonra dünənki görüş yeri gəlmişkən o demək idi ki, prezident açıq şəkildə həmin nümayəndələrə Dağlıq Qarabağla bağlı qırmızı çizgiləri göstərdi. Onların keçmişdə etdikləri səhvləri, nöqsanları göstərərək Eyhan buldu, onları ismarıc bir ev verərək bildirdi ki, gələcəkdə Azərbaycan ümid edir ki və yol verməyəcək ki, ermənəpərəst siyasət kimlərsə tərəfindən aparılsın, kimlərsə tərəfindən və yaxud Ermənistan tərəfindən Qarabağda Azərbaycana qarşı təxribat edilsin. Biz buna yol verməyəcək. Əgər hansı qüvvələr, hansı qruplar regionda yenə də vəziyyəti qarışdırmaq istəyəcəklərsə, mütləq şəkildə Azərbaycanın real gücü ilə qarşılaşmalı olacaqlar. Ümumiyyətlə, bu səfərin 10 dekabrdan 2 gün sonra, yəni Zəfər paradından sonra baş tutması da təbii ki, təsadüfü deyil. Kifayət qədər ciddi Azərbaycan və Türkiyənin Cənubi Qafqazdakı birliyindən narahat olan qüvvələr var. Azərbaycan və Türkiyənin güclü şəkildə erməni məsələsi adı altında artıq müxtəlif dünya səviyyəli dövlətlərin regionda ambisiyaların qarşısını aldıqlarına görə narahatlıq var və açıqı biz bildirək ki, bugün təkcə Azərbaycan 200-300 il ərzində böyük qələbəyə həsrət qaldığı bir qalibiyyət imzasına belə deyək, imzasını tarixini yaşamır. Azərbaycan eyni zamanda 1828-ci ildən 2020-ci ilə qədər regionda Rusiyanın, ABŞ-ın, Fransanın və digər bir çox ölkələrin Cənubi Qafqazdakı geosiyasi konfiqurasiyasını dağıdaraq yeni buradakı nizamı qurur, yeni nizamın təməlini qoyur və bu nizamda artıq təbii ki, qarşılıqlı şəkildə Türkiyə, Rusiya, Azərbaycan və kim əgər bu nizama qarşı deyilsə, bu üçlü qrupda yer almaq istəyirsə, o zaman bizimlə siyasi və iqtisadi gələcək hadisələrdə, fəaliyyətdə buluna bilinər. ATƏT Minsk qrupu həmsədrlərinin Azərbaycana səfərindən sonra Ermənistana səfərinə gəlincə isə onların İrəvanda keçəcəyi görüşlər də çox vacibdir. Onlar Azərbaycandan suyu süzülə-süzülə gedərək, pərt edilərək gedərək İrəvanda təbii ki, artıq Bakının mövqeyini bilərək davranış edəcəklər və bu davranış da ümid edək ki, regionda sabitliyə istiqamətlənmiş bir davranış olacaqdır. Çünki biz bilirik ki, bugün Ermənistanın və Fransa kimi bəzi ölkələrin əsas məqsədi Dağlıq Qarabağla bağlı statusu yenidən gündəmə gətirmək, üçtərəfli bəyanatı pozmaqdır. Onların əsas məqsədi regionda qərbin istədiyi proseslərin davam etdirilməsinə nail olmaqdır. Lakin artıq gecdir. Regionda proseslər məhz Türkiyə və Rusiyanın vasitəçiliyi ilə baş tutdu. Əgər kimlərsə təbii ki, müharibənin dayandırılması, kimlərsə müharibənin obyektiv olaraq beynəlxalq hüquqa əsaslanan Azərbaycanın qalibiyyəti ilə dayandırılmasında maraqlı idilərsa, o zaman buyurardılar həmin həmsədr ölkələr fəallıq nümayiş etdirərdilər. Təkcə Azərbaycana müharibəni dayandır və ermənilərdə işin olmasın kimi absurd ifadələr etməzdilər. Amma biz gördük nəyin necə olduğunu və bütün bunların fonunda Cənubi Qafqazda Azərbaycan dövlət maraqlarının yanında olanlar qalib gəldi. Azərbaycan maraqlarını nəzərə alanlar qalib idi və ən əsası Azərbaycan xalqı və Azərbaycan dövləti qalib gəldi. Qeyd edək ki, 43-cü vətən müharibəsində Azərbaycan özü münaqişənin həllinə nail oldu. Ermənistanı döyüş meydanında məğlub edib və kapitulyasiya hesab olunan bəyanatı imzalamağa məcbur edib. ATƏT-in Minsk qrupu həmsədrlərinin ölkəmizə səfəri isə onların öz təşəbbüsləri olub. Onlar dəvət edilməyib. Azərbaycan tərəfi isə sadəcə bu təklifə etiraz etməyib.